Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İmişlidə 11 yaşlı qızın uşaq dünyaya gətirməsi ilə bağlı bəzi detallar məlum olub. Baku TV-nin əməkdaşları az yaşlının ailəsində olub. Bildirilib ki, Günay Şükürova 27 oktyabr tarixində qızını götürərək qaynatası evinə gəlib və orada bildirib ki, qızının qarnına su yığılıb onu həkimə aparmaq lazımdır. Bundan sonra az yaşlının nənəsi Sənubər xanım qızını götürərək həkimə gediblər və orada məlum olub ki, 11 yaşlı qız 31 həftəlik hamilədir. Araşdırma zamanı məlum olub ki, 11 yaşlı qızın anası Günay Şükürovanın həyat yoldaşı Şamxal Şükürov bir neçə il əvvəl vəfat edib. Bundan sonra qadın rayon sakini Qurban Fərəcov adlı şəxslə qeyri-rəsmi birgə yaşamağa başlayıb. Dəhşətli hadisə də bundan sonra baş verib. O 1 il 5 ay bizdə qaldı, burada söz-söhbət olmadı. Getdi atasının evinə, mənim sinif yoldaşım Qurban ona elçi getdi aldı. Yaxın vaxtlarda bilmişik ki, qızı zorlayıb. Dünən uşaq dünyaya gətirib. İndi uşağın harada qalması sual altındadır. Ana tərəfi istəmir, ata tərəfi istəmir bu sözləri qızın əmisi Sabutay Şükürov bildirib. Araşdırma zamanı o da məlum olub ki, Fərəcov az yaşlını bir neçə dəfə zorlayıb Şükürov qeyd edib ki, anası bilərəkdən hadisəni gizlədib. Qeyd edək ki, faktla bağlı İmişli rayon prokurorluğu tərəfindən cinayət işi açılıb araşdırma aparılıb.